Teyin xanım, biri var ki, o muharibə hətta deyəndə bəzilərin təqdim etdiyi kimi biz axır rusları oradan sıxışdırıb təmizləyədik yermənlərlə birlikdə. Yoxsa onlar harda güclənməlidik ki, biz o əməliyyatları keçirməlik. Birincisidir də, sən kiməsə arxalanmalı arxalanmalısan da biz demişdik bunu. Ukraynada savaş gedir 8 il ərzində. 8 il ərzində o 5-ci kolon deyirsiniz, etdir. Et, et. Onlardan təmizləyə bilmirlər. İndi də ən ağır günlərdə məqamlarda görürsən ki, həmin o casuslar üzə çıxır və bir-bir onları hələ indiyə qədərdi. Onları zərərlişdirə bilmirlər. Belə halda biz o müharibəyə başlayacağıq. Əliyev müharibə aparır.